Mən adətən ötüb keçən həftəni danışıram. Amma bu səfər ötüb keçən tarixdən danışmaq istəyirəm. Çünki bu tariximizin ən möhtəşəm günlərindən biridir, birincisidir. 3 il əvvəl bu gün yadınızdadır? Şuşa'nı azad etmişdilər, bayraqlarla çöldə idik. İndi də hissə dəyişməyib. Dünən Gəncədən həmən maşınlar, həmən bayraqlar şəhəri bəzəmişdi. Maşın səsinə nifrət edən adamların o səsdən zövq aldığı günlər də bu gün. Xaxızdə ürəyi partiyan adamlarının keyf apardığı günlər də bu gün. Üç il əvvəl bu günlərdə bir çoxumuz bu sualı verirdik. Bəs Xankəndi, bəs Xocalı, onlar necə oldu? Bu gün o Xankəndidə hərbi para keçiririk. O necə oldu sualına bundan möhtəşəm cavab bilirsiz? Sizə əvvəlcə dünən Gəzəzdən başlayan qeydələmə mərasimini göstərim. Sizin andırım ki, bu adamlar heç öz ad günlərini belə gözləmirlər. Bu həqiqi sevgidir. Bu hekayəsinin sona etməsidir. 1000 dənə şeir yazsaq yenə bu sevgini ifadə edə bilmərik. Bu isə bizim zəfər günümüzün paradıdır. Bu zəfər hissinə də heç bir şeirə, qəzələ sığdırmaq olmaz. Bu elə hissdir ki, plyus gəlib maşını vəssə Süreyam oğlu, canın sağ olsun deyəcəksən. Fırsətdən istifadə edim onda deyim ki, Ferrari ilə qəzadan sonra Maserati ilə də toquşıb. Rəsmi olaraq Yaponlar İtalyanlara meydan oxuyur. Niyəsə bizi bu söhbətin ortasında qoymaq istirlər, amma biz bu söhbətin ortasında qalmaq istəmirik. Ona görə keçirəm öz mövzularımıza. Maşınla bağlı Ermənlərin elədikləri var idi, onu da danışa bilərəm. İşğal dövründə Ermənlər Azərbaycanlıların şəxsi maşınlarının nömrələrinə lövhə düzəltmişdilər. Əliyalıq insanların maşınlarının nömrələrini bir-birinə yapışdırmaqla oynurlardılar. Bizim düşünməyimizə bax da, bunlara biraz dirənsən deyəcək lərcə dünyada ilk dəfə maşına nömrə vurmaq ideyasına ermənlər fikirləşib. Əvvəl onlar deyəndə ki, dolma bizimdir, qıcıqlanırdıq. Sübut plan gətirirdi ki, yox atşa, dolma bizimdir. Mən öləm. İndi bu söhbət kimsə narahat eləyir? Ürəkləri istədikləri qədər dolma bizimdir düşünürlər. Artıq onların özlərindən uydurduğu yalanlar bizi narahat eləmir. Müharibə təzə başlamışdı, erməni kanalları barbar -bar bağırırdı. Dedilər ki, bu gün Azərbaycanın 45 helikopterini Onu çıqırızı təyərəsini vurmuşuq. Dərd orasıdır ki, o döyüşlərdə həmən vaxt nə helikopterdən, nə də qırıcı təyyarədən istifadə olunmurdu. Müharibənin 3-cü günündə guya bizim 350 tankımızı vurmuşdular. Sizdə 350 tankı ayrı-ayrılıqda vuracaq qədər ehtiyat var idi. Siz bizim tanka maksimum səniür vura bilərdiniz. Sizin tankları sürə-sürə Bakıya gətirdiniz. Çimçimən tankını vururdu. Düşmən tankını vurmadan paçıya gətirmək kart oyununda rəqibə 4 dənə 6 açmaq kimi bir şeydir. Sizin o Şuşada oynayan baş bilənlərinizin çoxu başa düşmürdü ki, oyunlarındakı qazıq bir azdan onları boğmağa başlayacaq. Belə normal insanları vicdan boğu, sizi boğsa-boğsa qazıq boğar. O qazıq da kimin əlində itsə, sizi hansı tərəfə istəyirsə orada döndərirdi. İndi bir çoxunuz Azərbaycanda məhkəmə binalarında ağlayır. Digərləri də İravanda oturub paradımıza baxır. Onu məğlub edən ordunun arsenalinə tamaşa eləyir. Valla günah üzrüzdədir. Bizim prezident isə dəfə na xəbərdar olaraq elədir, inanmadınız. Bizimlə güc müstəfisində söhbət etməyindədi, inanmadınız. Siz hələ video çəkirdiniz ki, istəsək Bakıya da gələrik. Düzdür, Bakıya gəldiniz. Qolu qandallı, baş aşağı. Sadəcə bu gəlişin gedişi bir az çətin məsələdir. Uzatmadan deyirəm yer-coy birləşə, sizin elədikləriniz cəzasız qalmayacaq. Bu torpaqları azad eləmək bizə elə-belə başa gəlməyib. Bu zəfər üçün neçə min oğullarımız həyatından, əlindən, ayağından, gələcəyindən keçib. Ailəsindən, sevdiklərindən keçiblər bu oğlanlar. O şəhid və qazilərimizin tarixi zəhməti silinməz olaraq yaşayacaq. Bu qiyməti ölçülə bilməyəcək bir hadisədir. Doğrudan da bu zəfərin qiyməti yoxdur. Çünki bir şeyin ki qiyməti var, o artıq ucuzdur. Bu oğulların elədiyini hesablamaq Onlara borcumuzu qaytarmaq mümkün deyil. Onları böyüdən valideynlərin qarşısında baş əyirik. Zəfər bayramınız mübarək.